Azərham da salam dostlarım, bugün bugün sizinlə stres sarğımızı mən sizə göstərəcəm. Mən sizə daha doğrusu göstərəcəm və barmaqlarımda saxlayacağam. İndi isə həm və onun neçə nə qədər vaxt dayandığını öyrənəcək. İstəyirsiniz videoya başlayaq. Başladık. Gördüyünüz kimi bu mənim stres sarğım. Əgər soruşursunuzsa, mən bunu hazırlamışam. Binə ticaret mərkəzindən almışam və qiyməti isə 10 manat. Bu, yəni, belə rahat fırlanır. Məhədə bizim kütədə uşaqlarda bunlar var. Onlar biraz çətin fırlanır, amma mənə çox rahat fırlanır. Bir belə fırlanan kimi fırlanır. Yəni, çox rahatdır, rahat bir şeydir. Qırmızıdan kəmşi adamı sevindirir. Ona görə bu həm mənə sevindirir, həm stresimi çıxardır. Yəni, stresimi çıxardır deyəndə arada məhədə kütədə dava edirik. Ona görə arada stresimizi çıxardır bu bizim. Dostlar, indi biz bunu barmağımız üzərində saxlayacaq və başqa burnumuz üzərində eləməyi düşünürük. Bu videoyə 40 like gəlsə çox sevinərəm və 30 abunə olsa mən çox sevinərəm. Yəni, çox sevinərəm belə bir şeylər olsa. İndi isə gördüyünüz kimi, birinci bu barmağımızdan başlayaq əvvəl. Gördüyünüz kimi saxlaya bildim. Ay. Bu isə mənim bacımdır, Məryəm. Mən məlum Rasul. Gördüyünüz kimi saxlayırıq. Mənim o yana getdi ha. Gördüyünüz kimi saxlayırıq. İndi isə o bir barmağımızdan saxlayırıq. Wow! İndi isə belə Hoppa. İndi isə İndi də bu barmağım olalım. Mən belə çalım bacısıyam. Çox çətin. Çox çətin. Hoppa, indi isə bu barmağım olalım. Cəmat burunda saxlayır. Alın bu. Mən də yaşamam bacısı ya. Ya. Tamam, hanı. Onu gəlirsən oradan. Qudurum bə. Hanı. Bax. Neyse. Məlim, bir də mamanın telefonunu gətir. Yaxşı, gəl, git, çıxın, gəl. Amanın, dostlar, biz nə edəcək? Aha, indi isə buramı saxlayaq. Bizim məktəbdə uşaq burasında saxlaya bilir. Hoppa! Mama öz telefonla danışır. Hə. Yaxşı. Sən qoqanəmdən danışsaq. Qoqanəmdən danışsaq. Dostlar, mənim burada etibarsız pullarım var. Mən bu etibarsız pullarıma kart dəyişirəm. Yəni, bilirsiniz, kartlar necə kartlar olur? Biz indi kartları sayacaq. Bu pullarım gördüyünüz kimi çox var. Etibar pullarla. Hamısını özüm kartlanıram ki, bütün uşaqlar verir mənə dostlar. Dostlar, istəyirsiniz videonu isə... Dostlar... Baxın belə... Mən bu ara diplom almışam. Birinci sini diplom. Bax, dostlar, faşizm üzərinə qələbə göndür. Onun üçün bizə dərs yoxdur, ona görə...
videonu bugün sevmek kazanacağım. Sabah da video koyacağım. Neyse ait. GTA 5 videosu koyarım sabah. Mod hazırlayacağım. Mod yok. Ev hazırlayacağım. Mesela hazırlayacağım bir şeyler. Bir yerde bakarız. Mesela ederiz. Bunun rengi kaşar diye çok kaşayım bunun rengi. Ben şahsen sevindireceğim. Ben de yasalım bacısıyam. Meryem mama telefonu danışı kurtarmadı. Mama danışı kurtarmadı. Dakika tek tek. Dostlar bunu bir uşak bugün elinden aldı dostum. Elinden sallayıp bir de gördüm. Sıyank çıktı. İnternetine bakın. Geç adamlar böyle görsünüz. Ona bakın. Gördüğünüz gibi çok mezeli bir şey dedi. Baba. İndira. Dostlar eğer siz izlersinizse siz tarafınız 30 saniye fırlanırsa 2 dakika fırlanmağını işleyirsiniz. Size sakın burasındaki olan hisseni. Bizim televizyonumuz. Bu hissesini çıkartıyorsunuz böyle. Kurdu. Ben de. Meryem git. Bu burada böyle bir şey karşınıza sazak ve bunu buradan gözleyin. Buradan bunu necesi çıkardırsınız. Bu gördüğünüz gibi bu paçeni ki onu kaşar kaşar sabunlayırsınız ve sonra onu silirsiniz. Çok güzel fırlanacak. Eğer çok güzel 2 dakika fırlanmasa komentariyada yazın. Hayır ederim. Yoksa bugünkü videomuz bu kadar. Sabahçı videomuzla karşınızdayım. Sabahçı videonu çözleyin. Sabahınız tatlı kalın. Allah korusun.